Qafqaz Universitetində isə Universitet İş Dünyası Əməkdaşlığı mövzusundə beynəlxalq konferans başlayıb. Konferans Türkiyənin Fatih Universiteti ilə birgə təşkil olunub. Qafqaz Universiteti İş Dünyası Əməkdaşlığına xüsusi əhəmiyyət verir. Rektor Ahmet Sanış dedi ki, bu yanaşmanın əhəmiyyəti nəzərə alaraq Texnopark fəaliyyətinə başlayıb. Sosial-iqtisadi inkişafa səmərəli töhfələr vermək üçün fəaliyyəti genişləndirən Qafqaz Universiteti kadr hazırlığını eləcə də elmi tədqiqatların istiqamətini İş Dünyası Əməkdaşlığı əsasında həyata keçirir. Digər çıxışlarda qeyd olundu ki, Universitet İş Dünyası Əməkdaşlığı təsərrüfatın müxtəlif sahələrində mövcud olan fərqli problemlərin birgə həllində mühüm rol oynayır. Belə bir yanaşma isə universitetin fəaliyyətini daha da səmərəli edir. İş dünyasının nümayəndələri olan şirkətlərin daim inkişaf etmə maraqları universitetlərdə formalaşdırılan ekosistemlərin imkanları ilə təmin edilir. Universitetlərdə sənayeçilərin maraqlarını təmin edən ekosistemlər isə Universitet İş Dünyası Əməkdaşlığının səmərəli nəticəsidir. İyunun 8-nə də davam edəcək konferansda Universitet İş Dünyası Əməkdaşlığının fərqli sahələrində səmərəli inkişafın metodları eləcə də qarşıya çıxan problemlərin həlli istiqamətində mütəxəssislər tərəfindən təqdimatlar ediləcək. Ramin Qurban, Qurban Hüseynov, Ramiz İdrisoğlu, Xəbərlər.